tanınmış hind aktyoru və rejisyoru Rajeev Kapoor vəfat edib. The Times of India qəzetinə istinadən məlumat verir ki, 58 yaşlı məşhur Mumbaida dünyasını dəyişib. Rajeev Kapoor Hindistan kinematografiyasının ən tanınmış simaları sayılan Raj Kapoorun kiçik oğludur. Temple ləqəbli Rajeev ilk dəfə atasının filmlərində çəkilməyə başlayıb. O, 1985-ci ildə Gang Sənin Suların Bulanıqdı filmində baş rolu ifa edib. Rajevin rejissor işləri arasında isə 1996-cı ildə lenti aldığı Məhəbbət Kitabı filmi daha böyük populyarlıq qazanıb.